Biz aksiya kəsildik ki, mümkün qədər ictimaiyyətin diqqəti bu məhkəmə prosesinə daha çox yönəlsin. Çünki daha əvvəlki iclaslarda müəyyən səviyyədə passivlik var idi və biz bu dəfə bura gəldik ki, həm mətbuatın önündə, həm ictimaiyyətin önündə məsələyə bir daha gündəmə gətirib qaldıraq ki, məhkəmə ictimaiyyətdən, vətəndaş cəmiyyətindən mümkün qədər bir təsir hiss eləsin ki, sakit şəkildə yola verməyə çalışmasın. Mülki yeyimlər buradaydılar, deyəsən hələ də mühasirə formasında qalıblar və video röportaj alırdılar. Bir nəfər özün BBC-nin əməkdaşı kimi təqdim edildi, sonradan ortaya çıxdı ki, əslində sivil polisdir. Bəli, bu sualı mənə ilkin məhkəmədə aprel ayında mənə vermişdilər. O vaxt mən çox şok keçirmişdim. Mən dedim ki, bəli, mən özümü qismən günahkar bilirəm. Dedilər ki, güya uşağı məktəbdə döyüblər, uşağı incidiblər, uşağa bullying deyirsiniz, nə deyirsiniz, o olub. Mən də sözün doğrusu fikirləşdim ki, bəs necə olub ki, mən bunu görməmişəm. Mən ona görə özümü qismən günahkar hesab elədim ki, mən onu niyə görməmişəm. Amma proses başa çatandan sonra cinayət işinin materialları var, 8 cilddən ibarət. Tanış olandan sonra şahid ifadələrinə, ekspertizan rəyindən baxdım, gördüm ki, mən bu 5 ayda özümü öldürmüşəm, nə qədər ağlamışam, vicdan əzabı çəkmişəm. Yəni, mənim Elina ilə məktəb direktoru kimi, yəni çox direktor olmaqdan əlavə mən eyni zamanda coğrafiya müəllimiyəm və uşaqlarla ünsiyyət qurmağa mənim heç bir problemim yoxdur. Elinçikada mənə görən kimi, o biri uşaqlar kimi, koridorun o başında olsa, tez qaça-qaça gəlib yanmaz, drastur direktriçə, o özləri bir borc bilirdi. Salamlaşıb mənimlə gedirdi. Həmin veriliş yayıldıqdan sonra həmin otaqda olan, səhv eləmirəmsə, 20 yaxın, nəfərə yaxın adam onların hamısını prokuratura çağırdı, onların səs analizlərini götürdülər. Olduqca müasir texnologiyalar vasitəsilə səs yazısını yoxladılar və məlum oldu ki, Xoşqədəm xanımın sensasiya yaratmaq arzusudur. Əslində, oradakı səs Xalidə xanım Bayramovaya məxsusdur və uşağın suallara dəqiq cavab verdiyinə görə deyir ki, Vityana sabracaid. 143-cü maddə təhlükədə qoyma maddəsi. Bunun subyekti konkret deyil. Direktorun belə bir vəzifəsi yoxdur ki, yalnız direktor məlumat verməlidir. Ora polis gəlibdir. Polis hadisə yerinə gəlindən sonra bütün nəzarəti öz əlinə götürür. Bu maddə ilə məsuliyyətə cəlb edilməli olan şəxslər varsa, birinci növbədə polislər cəlb olunmalıdır. Şəxs çağıracağım dərəcədə bilinçli olursunuz. Nə təcrübə yaratmışsınız? Bu suala mən belə istəyərdim ki, qoy cinayət işinin materiallarına tanış olandan sonra siz özünüz qənaətə gələcəksiniz. Elə şeylər var ki, hələ demək onu keçdi. Həqiqətən də Elinanı ölümə sürükləyən şəxslər var. Aprel ayının 3-dən etibarən Elinaya zənglər başlayıb gəlmək. 8 deməli zəng olub bu insana. 17 dənə də mesaj yazılıb bu insana. Qurbanov Vüqar Qəhrəmanoğlu tərəfindən 1974-cü il təvəllüdlü. Xahiş edirəm sizdən, tələb eləyirəm sizdən. Nəyə görə bu Qurbanov Vüqar Qəhrəmanoğlu izahatı alınır və yoxa çıxır. Şahid qismində məhkəməyə çağırılmır. Bilirsiniz, o çox bir gününc bir belə deyək də spekulyasiyadır. Bu Vüqar bilirsiniz kim olub? Bankomatlardan ki, aparatlardan ki, kontör istəyirsən. Elina belə deyək də, həmin o nömrəsini yığanda ki, həmin nömrəyə kontrol yükləsin. O adam görüb, götürüb ona zəng edir. Zəng edir, Elina da ona belə deyək də, cavab verməyib, götürüb bloka salır. Birinci başlayıb qurban olun, başıma dönüm mənlə söhbət elə. Elina uşaq yenə də bunu ignora qoyub. Sonra götürüb yazıb ki, bax, sənə gedib ata-ananı şikayət edəyərəm, sən kimlə görüşdüyü, deyərəm. Elə belə də sözdür, blef dağıtıb və yaxud sənə belə deyək də, bir-iki dəfə olub cəmin. Hə, sənə bəs ata-anava səndən sözlər apararam, gəl mənlə danış. Elin dedik ki, onu da içində almayıb, açmayıb, ignora qoyub, bundan da məsələ bitir. Orada ən çox cəza da o maddədə daxil, salın təhlükədə qoymada daha az belə deyək də cəza var. Bu adam o maddə ilə o cür ortalıqdan çıxmaq istəyir ki, yəni, məktəblə əlaqəli deyil ki. Ehtiyacım var ki, mənim bu dəqiqə çox ağır çətindir mənim üçün. Amma mən fikirləşirəm ki, mənim əlimdə olan maddi sübutlarla, xüsusən də bunu cinayət işinin materiallarını, o şahid ifadələrini oxuyandan sonra bu qənaətə gəlmişəm ki, mən öz bəraətimi alacağam. Əgər ailə bu məsələdə öz mövqeyini lazım səviyyədə qoymasa, onda çox təəssüf ki, bu məsələdə irəliləyiş əldə etmək mümkün olmayacaq. Hər bir halda mən hesab edirəm ki, hökumət və ya ailə, yəni qurbanın ailəsi məsələni davam elətdirməkdə maraqlı olmasa belə, vətəndaş cəmiyyəti bu məsələdə öz etirazlarını davam elətdirməlidir.